Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın kəndlərinin qaytarılmasından danışıb. Bu barədə Ermənistan mətbuatı məlumat yayıb. Ermənistan və Azərbaycan ilk dəfə məsələni danışıqlar masası arxasında həll etdi deyə Paşinyan delimitasiyanın birinci mərhələsi üzrə razılaşmaları şərh edərkən bildirib. Mən baş verənləri şişirtməyimizi istəməzdim, eyni zamanda qiymətləndirməməyimizi də istəməzdim deyə Ermənistanın baş naziri vurğulayıb.